Sabiq Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov həbs edilib. Unikal Org xəbər verir ki, keçmiş məmur hüquq mühafizə orqanları tərəfindən ciddi korrupsiya faktları ilə saxlanılıb. Qeyd edək ki, Səlim Müslümov Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərovun yaxın kadrı kimi tanınır. Kəmaləddin Heydərov Dövlət Gömrük Komitəsinin sədri olduğu dövrdə Səlim Müslümov onun müavini olub. Səlim Müslümov korrupsiya əməllərinə görə həbs həyatı yaşayıb. Sabiq nazir bəraət aldıqdan sonra Dövlət Sosial Müdafiə Fondunun sədri, daha sonra isə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri vəzifələrində çalışıb. Xatırladaq ki, 2018-ci ildə Prezident İlham Əliyevin imzaladığı müvafiq sərəncama əsasən o vəzifəsindən azad olunub. Həbs xəbərini Səlim Müslümovun yaxınları təsdiqləyib.